Baxın, daha bir nəticə. Yazıblar ki, salamlayıram sizi qardaş, mən 30 ildir, Sübhanallah, 30 ildir əziyyət çəkirəm, o həkim qalmayıb getmirəm. Amma 2 gündür edirəm, super nəticə. Allah köməyin olsun, canını sağ etsin, ömrünü uzun etsin inşallah. Amin. Amin. Allah bütün xəstələrə şifa versin. 30 il bir cavanın ömrüdür. 30 il az bir müddət deyil. Bu insan 2 gündə eləyir. 2 gündür. Bax, bir dənə diqqət eləyin. 30 il hara, 2 gün hara. 2 gündə artıq nəticə görüb. Bu 2 ay, 3 ay eləsin, heç bir şey qalmayacaq. Vallahi ki, bir dənə ağrı qalmayacaq. Çünki bu idman Yapon alimi, yenə də hər zaman deyirəm, Nishinin qoyduğu qaydadır bizim üçün. Dünya onu tanıyır. Onun proqramları ilə sağalmaz xəstəlikdən insanlar sağalır. Həmçinin də mən özüm şəfa tapmışam. Kim Nishi sistemi ilə yaşamağı öyrənərsə, hər zaman deyirəm, onun cib dolusu pulları cibində qalacaq. O insan nə həkimə gedəcək, nə də aptekə. Birinci videoda bəlkə demişəm başda. Kimin belində yırtıq, kifoz, skalyoz, osteoxondroz, əzələlərin gərginliyi, sonra onurğanın arasında sinirlərin keçənin sıxışması, hamısını götürür Allahın izni ilə. Eləyin.